Xaçmaz rayonunda ağır yol qəzasının baş verməsi barədə yalan məlumat yayılıb. Polisə, Fövqəladə Hallar Nazirliyinə və təcili tibbi yardıma müraciət edən şəxs Hacı Hüseynli kənd ərazisində avtomobilin yük maşınına çırpılması barədə xəbər verib. Qəza səbəbindən xəsarət alan şəxslərin olduğunu bildirərək kömək istəyib. Qısa vaxt sonra deyilən əraziyə operativ qruplar cəlb edilib, lakin ərazidə aparılan müşahidə və yoxlamalar zamanı hər hansı qəzanın baş vermədiyi, daxil olan məlumatın həqiqəti əks etdirmədiyi üzə çıxıb. Dövlət qurumlarına yalan məlumat veren şəxs Xaçmaz rayon polis şöbəsinin əməkdaşları tərəfindən müəyyən edilərək saxlanılıb. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin 564-cü maddəsinə uyğun olaraq qanuna müvafiq tədbir görülüb.